Gəncədə sabiq direktor rüşvətə görə həbs edilib. Baş prokurorluqdan verilən məlumata görə Auditorlar Palatasının Gəncə Şəhər Auditor Təşkilatının direktoru vəzifəsini işləmiş Natiq Məmmədov 2012-ci ilin fevralında Müəllimlər İnstitutunun Qazax filialının maliyyə təsərrüfat fəaliyyətinin yoxlanılması zamanı həmin müəssisənin inzibati binasında filialın direktorundan 400 min manat pul alıb. Bundan başqa o 2014-cü ilin mayında Finca Azərbaycan Qeyri-Bank Kredit Təşkilatına məxsus 15.600 manat məbləğdə pul vəsaitini ələ keçirib. Eyni zamanda vətəndaşdan güya onu Fövqəladə Hallar Nazirliyində işlə təmin olunmasına köməklik göstərilməsi müqabilində 5.000 manat pul alıb. Faktlarla bağlı cinayət işi açılıb, Binəqədi rayon məhkəməsinin qərarı ilə Natiq Məmmədov barəsində həbs qəti imkan tədbiri seçilib.